Amerika Birləşmiş Ştatının alimləri havadakı suyu içməli suya çevirə bilən cihaz hazırlayıb. Utah Universitetinin mütəxəssislərinin hazırladığı cihaz metal üzvü quruluşda olan higroskopik materiallar sayəsində havadan su molekullarını toplayıb içməli suya çevirir. Cell Reports Physical Science jurnalında dərc edilən araşdırmanın nəticələrinə görə hazırlanan cihazla su qıtlığı yaşayan milyardlarla insanı təmiz içməli su ilə təmin etmək olar. İki braziliyalı qadın oropuş qızdırmasının qurbanı olub. Bu barədə Braziliyanın Səhiyyə Nazirliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, hər iki qadının yaşı 30-dan aşağıdır və Bahia ştatının sakinləridir. Onlarda dengue qızdırmasının əlamətləri olan yüksək bədən hərarəti müşahidə olunub. Braziliya Səhiyyə Nazirliyinin məlumatına əsasən, bugünə qədər dünyada oropuş qızdırmasından ölüm halı qeydə alınmamışdı. Amerika Birləşmiş Ştatlarından olan milyarder ömrünü uzatmaq üçün qadağan olunmuş gen terapiyasından keçib. Brian Johnsonun gənc qalması üçün ona oğlunun qanı yeridilib. Terapiyadan sonra Johnsonun bütün orqanlarının 18 yaşındakı vəziyyətə qayıdacağı bildirilib. Onun qocalmamaq üçün ildə 2 milyon dollar xərclədiyi bildirilib. Johnson follistatin gen terapiyasının ona 120 ildən çox yaşamağa imkan verəcəyinə inanır. Qeyd edək ki, elm adamları bu təcrübənin sübut edilmiş faydası olmadığını və hətta təhlükəli ola biləcəyini iddia edib. Səhsən bir yaşlı qadın 56 il bətnində ölü körpə ilə yaşayıb. Braziliyalı Daniela Almeida Vera qarın ağrısı şikayəti ilə xəstəxanaya aparılıb. 3 test qan müayinəsi nəticəsində həkimlər onun qarın boşluğunda kalsifikasiya olunmuş, yəni daşlaşmış döl aşkar edib. Məlum olub ki, embrion orada 50 ildən çox qalıb və erkən yeniyetməlik dövründə baş verən ektopik hamiləlik, yəni uşaqlıqdan kənar hamiləlik nəticəsində yaranıb. Tibbdə litopedion kimi tanınan dölün çıxarılması üçün əməliyyat olunan Daniel Almeida Vera əməliyyatdan bir gün sonra dünyasını dəyişib. Qeyd edək, indiyənə qədər səhiyyə tarixində bətnində daşlaşmış körpələri daşıyan 300 qadın qeydə alınıb. Elektrik skuterlər, yoxsa velosipedlər. Avtomobil yollarında bu mikro nəqliyyat vasitələrindən hansıları həyat üçün daha təhlükəlidir? Kaliforniya Universitetinin alimləri qəzalara nəzarət xidmətinin informasiya bazasında 86 mindən çox şəxsi məlumatlarını tədqiq edib. Nəticələr JAMA Network Open-də yayımlanıb. Tədqiqat zamanı məlum olub ki, 2018-2023-cü illər arasında təxminən 2 milyon mexaniki velosiped, 45.586 elektro velosiped və 100 minə yaxın elektrik skuter xəsarəti qeydə alınıb. Ağır qəzalardan xəsarət alan şəxslərin daha çox mexaniki velosipedlərdən olmağı elm adamlarını daha da təəccübləndirib. Yol hadisələrinin polis hesabatını araşdıran alimlər belə bir nəticəyə gəlib ki, mikronəqliyyatların qəza törətməyinə səbəb əksərən yollarda bu hərəkət vasitələri üçün nəzərdə tutulan hissələrdə süni maneələr olmağıdır. Əksər istifadəçilər bildirib ki, gözlənilməz maneələrə rast gəldikləri üçün məcburi olaraq nəqliyyat vasitələri avtomobil yoluna çevirməli olur. Tədqiqatda yol qəzalarının sayının azalması üçün əlavə nəqliyyat vasitələri üçün nəzərdə tutulan yollarda təhlükəsizlik qaydalarının gücləndirilməsinin vacibliyini vurğulayıb. Gün ərzində iş yerində olsanız belə, bu hərəkətləri 2 dəqiqə etmək sizi bir çox xəstəliklərdən uzaqlaşdıracaq. Səhər 9-dan axşam 6-ya qədər iş rejimində çalışan ofis işçiləri üçün əzələlərin aktiv, nəbz döyüntülərinin stabil olmağı üçün nəzərdə tutulan bu hərəkətləri Londonlu fitness trener Sara Aron hazırlayıb və Guardian qəzetinin müxbiri Phil Daust'la birlikdə nümayiş etdirib. Bu hərəkətlər üçün cins və yaş məhdudiyyəti yoxdur. Bu hərəkətləri gün ərzində etməklə vücudunuzun sağlamlığı nail ola bilərsiniz. Birinci hərəkət havada əyləşmək. Bu hərəkət bütün orqanları aktivləşdirir. Onu nahardan öncə etmək vacibdir. İkinci hərəkət qol rejimi. Ayağınızı sırayla düz halda diz hündürlüyündə 2 dəqiqə saxlayın. Bu hərəkət kofi və ya çay fasiləsi zamanı edilə bilər. Üçüncü hərəkət yorğunluq, halsızlıq, yuxululuq zamanı ediləndə çox effektiv nəticə verir. Bacardığınız qədər hündürə hoppanın. Bir neçə dəfə tullanmaq sizin bütün bədəninizi yeniləyəcək və əhvalınız yüksələcək. Sara Arın nahar zamanı 20 pilləkəndən qalxıb enməyi də məsləhət görüb.
Gənclər arasında psixotrop dərmanların geniş istifadəsi haqqında perakəndə məlumatlar kifayət qədər olsa da, mövzu ilə bağlı ciddi araşdırma yoxdur. Bu mövzu elə bil bilərəkdən diqqətdən kənarda saxlanılır. Halbuki gənclərin bu dərmanlardan asılılığını gələcəkdə sağlam cəmiyyətin formalaşmağına çox böyük maneə ola bilər. Mütəxəssislər Drug and Therapeutic Bulletin jurnalında bu məsələyə diqqət cəlb etmək üçün bir sıra tədqiqatların nəticələrinə əsaslanaraq məqalə dərc edib. Uşaq və gənclərdə psixi sağlamlıq problemlərinin əsas müalicəsi kimi geniş yayılmış və getdikcə artan psixotrop dərmanlardan ibarət reseptlərdə sedativlər, antidepressantlar, antipsikotiklər və melatonini ehtiva edən bu dərmanlar say çoxluğu təşkil edir. Alimlər hər il psixotrop dərmanlardan qəbul edən gənclərin 3%-dən çox artdığını bildirib. Məqalə müəllifləri qeyd edir ki, uşaqlarda və gənclərdə təyin olunan bu dərmanların sayı durmadan artır və onların daha uzun müddətdə təyin edilməsi tendensiyası çoxalır. Təəssüflər olsun ki, 12-17 yaş arası uşaqlarında bu preparatlardan asılılığı artmaqdadır. Lakin bunun səbəbləri ciddi şəkildə araşdırılmır və belə dərmanların satışı kütləvi hal alır. Bu, çox təhlükəlidir deyə məqalənin müəllifləri həyəcan təbliği çalır. Həmçinin alimlər son zamanlar melatoninin də kütləvi qəbul edilməsinə diqqət çəkib. Şimali Koreya rəsmiləri ölkə başçısı Kim Chen İnin piylənmə ilə bağlı səhhətində yaranmış problemlərin həlli üçün xaricdən yeni dərmanlar axtarılır. Şimali Koreya lideri Kim Chen İnin kökəldikcə səhhətinin də pisləşdiyi bildirilir. Həkimlər Şimali Koreya liderinin çəkisinin 140 kilonu keçdiyi, buna görə də yüksək qan təzyiqi və diabet kimi xəstəliklərin baş qaldırdığını deyərək həyəcan təbliği çalıb. Qeyd olunur ki, 2021-ci ildə əhəmiyyətli dərəcədə araqlayan Kim yenidən kökəlməyə başlayıb və bununla da onun səhhətində ciddi problemlər yaranıb. 2011-ci ildə hakimiyyətə gələn Kimin atası və babasının da ürək problemlərindən dünyasını dəyişdiyi bildirilir. Xatırladaq ki, 2023-cü ilin statistik məlumatlarına əsasən, dünyada 18 yaşından yuxarı 2,5 milyard insan artıq çəkidən əziyyət çəkir. Onlardan 890 milyonu piyləmə, yəni obezlə savaşır. Bu isə 18 yaşdan yuxarı insanların 45%-ni təşkil eləyir. Mütəxəssislər piylənmənin qurbanı olmamaq üçün gün ərzində 10 min piyada addım atmaq, un və şəkər məmulatlarını minimuma indirmək, gün ərzində 2 litr su içməyi məsləhət görür. Yeniyetmə qızların təxminən 19 milyonu 20 yaşına çatdıqda fiziki və ya cinsi partnyor tərəfindən zorakılığa məruz qalır. Demək olar ki, son bir ildə hər 6 gənc qızdan biri belə zorakılıqla üzləşib. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının The Lancet Child Adolescent Health jurnalında dərc etdiyi yeni araşdırmasında deyilir. Bu tədqiqat 15 yaşından 19 yaşa qədər qızların öz partnyorları tərəfindən intim münasibətlərdə məruz qaldıqları fiziki və ya cinsi zorakılığı təhlil edib. Ümumdünya Səhiyyə Təşkilatının qadınlara qarşı zorakılığın ölçülməsində, səhiyyə sektorunda qarşısının alınması və cavab tədbirlərinin gücləndirilməsi səylərində ölkələri dəstəkləyir. Partnyorun intim zorakılığı bütün dünyada milyonlarla gənc qadın üçün həyəcan verici dərəcədə erkən başlayır. Zorakılığın ciddi və davamlı zərər verə biləcəyini nəzərə alsaq, bunun qarşısının alınması və dəstəyin göstərilməsi ictimai sağlamlıq problemi kimi qəbul edilməlidir deyə Ümumdünya Səhiyyə Təşkilatının Cinsi Reproduktiv Sağlamlıq və Tədqiqatlar Departamenti Komitənin direktoru Dr. Pascal Alotey bildirib. Miqren xəstəliyi diaqnozunda artım müşahidə olunur. Bu, dünyada ən çox yayılan üçüncü xəstəlikdir və hər 7 nəfərdən birində rast gəlinir. STV xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-refleksoterapevti Ülviyə Səlimova miqrenin genetik keçən növü haqqında danışıb. Hemiprejik miqrenlərdə baş ağrısından əvvəl xəstələrdə görmədə pozulmalar, fotopsiya dediyimiz işıq sayrışmaları ilə yanaşı, əldə, ayaqda, bir tərəflə güçsüzlük, qarışqa gəzmə hissiyatı, keymə, hətta bəzi xəstələrdə nitqin pozulması, danışığın pozulması kimi insult xəstələrində olan simptomlara oxşar simptomlar meydana gəlir. Və bu simptomlar mütləq baş ağrısından ya əvvəl meydana çıxır, ya da baş ağrısı ilə yanaşı olur. Xəstəlik bir neçə dəqiqədən bir neçə saata, hətta günlərlə davam edə bilər. Bu, təbii ki, xəstələri təşvişə salan bir miqren növüdür, çünki çox ciddi simptomlar müşahidə olunur və
xəstələr insult olacaqlarından qorxurlar. Yəni bu insultdurmu məndə olan? Yəni bu bir iflic xəstəliyidirmi keçirdiyim? Ona görə həkimə müraciət edirlər. Düzgün diaqnostik kriteriyalara əsaslanaraq lazım olarsa xəstədən anamnez toplanılır, xəstəliyin necə başlanması mütləq soruşulur. Çünki bu genetik keçən bir miqren növü olduğu üçün əsas etibarilə kiçik yaşlardan tutma şəklində müşahidə olunur. Həkim xəstəliyin müəyyən olunma prosesini də izah edib. Əgər dəqiqləşdirmək lazım olarsa, yəni ciddi xəstəliklərdən beyin damar xəstəliklərini inkar etmək kimi bir ciddiyyətimiz yaranarsa, bu zaman xəstədə MRT müayinələri, kompüter tomografiya müayinəsi və digər dəqiqləşdirmək üçün laborator, instrumental müayinələr aparılır. Xəstəlik demək olar ki, dəqiqləşdirmək üçün genetik analizlər aparıla bilər. Çünki ailə fərdlərində birində, ikisində varsa, digərlərində də olma ehtimalı varmı, yoxmu? Bunun üçün mütləq genetik analiz verilir ki, bu dediyim kimi iki növdə olur xəstəlik. Bir sporadik forma, bir də ki, ailəsəl forması var ki, ailəsəl formasında əgər ailə fərdlərinin birində, ikisində varsa, digərlərində də olması müşahidə oluna bilər. Sporadik isə ola bilər ki, heç kimdə yoxdur, yalnız bir ailə fərdinin birində var. Bunu biz yalnız genetik testlə müşahidə altına alıb genetik testlə dəqiqləşdirə bilərik. Sonda nevroloq uşaqları erkən yaşından həkim müayinəsindən keçirməyi valideynlərə məsləhət görüb. Erkən yaşda müalicə gələcəkdə ağırlaşan fəsadların qarşısını alır deyə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq refleksolog terapevti Ülviyə Səlimova bildirib. Dünyada ilk dəfə ürək çatışmazlığı olan xəstəyə klapansız süni ürək transplantasiyası həyata keçirilib. Əməliyyat Amerika Birləşmiş Ştatının Texas Ürək İnstitutunda aparılıb. Transplantasiya edilən xəstə bu cihazla 8 gün sağ qalıb və sonra ürək nəql edilib. Yeni cihazdan müvəqqəti istifadə üçün Amerika Birləşmiş Ştatının Qida və Dərman Administrasiyasından icazə alınıb. Amerika Milli Sağlamlıq İnstitutu daha 4 xəstəyə klapansız süni ürək transplantasiyası aparılacağını və təxminən 100 min xəstənin bu cihazdan faydalanacağını bildirib. Qeyd edək ki, dünyada təxminən 26 milyon insan ürək çatışmazlığından əziyyət çəkir. TikTok-un Çində yerləşən ana şirkəti ByteDance-ın Singapur ofisində böyük qida zəhərlənməsi qalmaqalı yaşanıb. Çərşənbə axşamı TikTok-un rəsmi ofisinə 17 təcili tibbi yardım avtomobili çağırılıb. 60 nəfərin gastroenterit əlamətləri ilə xəstəxanaya yerləşdirildiyi və onlardan 57-sinin müalicə olunduğu bildirilir. ByteDance ofisdə qida təminatı üçün müqaviləli xidmətdən yararlandığı bildirilib. Şirkət rəsmiləri bu vəziyyətin səbəbinin araşdırıldığını və zərər çəkmiş işçiləri maddi və mənəvi dəstək verildiyini açıqlayıb. Bəzi mənbələr iddia edir ki, bu hal haqları pozulduğu iddia edilən TikTok-un bir sıra keçmiş işçiləri tərəfindən bilərəkdən yaradılıb. Digər iddialar isə personalın zəhərlənməsini alternativ sosial şəbəkə şirkətləri tərəfindən bilərəkdən edildiyi irəli sürülür. TikTok-un UV index hashtag ilə viral olan kim daha çox qaralar trendi ciddi təhlükə yaradır. Dəri mütəxəssisləri kim daha çox qaralar trendinin sağlamlığa ciddi zərər olmağı ilə bağlı xəbərdarlıq edir. Həkimlər bu kütləvi günəş vannası tendensiyasının gənclər arasında dəri xərçənginin artması riskindən narahatdır. Günəşin çıxmağı, bəzi xəstəliklərin qarşısını almağı, D vitamini ilə qidalandırmağı, hədsiz UV şualarında qalmağın ciddi zərərləri də mövcuddur. Mütəxəssislər orta saatlarında xüsusilə saat 2-dən 4-ə qədər açıq günəş altında 30 dəqiqədən çox qalmağı, yay aylarında SPF 30 kremlərindən istifadə etməyi məsləhət görmür. Gözdə uçuşan qara nöqtələr ciddi xəstəliklərin səbəbi ola bilər. Daha çox yaşlı insanlar bundan şikayət edir, çünki göz hərəkət etdikcə bu narahatlığa səbəb olur. Bəs uçuşan qara nöqtələr nədən yaranır? Bu məsələ ilə bağlı STV xəbərin qonağı olan Bioloji Təbabət Klinikasının oftalmoloqu Kəmalə Mustafayeva danışıb. Görmə sahəsində olan uçan nöqtələr müxtəlif səbəblərdən yaranır. Bildiyimiz kimi bizim gözümüzdə şüşəvari cisim dediyimiz qatı, jelə bənzər struktur vardır. Həmin bu şüşəvari cisim yaş artdıqca jelə formasından
çevrilir və həmin şəvarizmdən müəyyən parçalar, hissələr ayrılmağa başlayır. Və bu da bizim göz önümüzdə qara uçan nöqtələr kimi görünür. Biz gözümüzü hərəkət etdirdikcə, qara nöqtələr də gözümüzlə birgə hərəkət edir. Daha çox pasiyentlər ağ fona baxdıqda, yaxud da səmaya baxan zaman bu uçan nöqtələri daha çox hiss edirlər. Əslində, bunlar zərərsizdir və heç bir müalicə tələb etmir. Çünki zamanla bizim beynimiz buna öyrəşir və pasiyentlər artıq qara nöqtələri görmədiklərini qeyd edirlər. Lakin hər zaman bu uçan nöqtələr zərərsiz və fəsadsız keçmir. Bəzən də bu ciddi xəstəliklərin xəbərçisi ola bilər. Belə ki, bizim gözümüzdə olan torlu qişanın qatlarının ayrılması, yaxud da ki, torlu qişada yırtıqlar olan zamanda həmin bu görmə sahəsində qara nöqtələr yarana bilər. Əgər bu yaşa bağlı dəyişikliklərlə bağlıdırsa, qeyd etdiyim kimi bu heç bir müalicə tələb etmir. Yox, əgər bu torlu qişada olan qatların ayrılması, yaxud da ki, torlu qişadakı yırtıqla bağlıdırsa, bu zaman təcili lazer müalicəsi yaxud da ki, cərrahi əməliyyat aparılmalıdır. Bu kimi şikayətləri olan xəstələrə həkim müayinəsindən keçmək tövsiyə edilir deyə oftalmoloq Kəmalə Mustafayeva bildirib.